Asker Süleymanoğlu, Eyüp Rasimoğlu. Gənc əsgərlərin bugünkü andisməsi valideynlərlə görüş pandemiyaya görə mümkün olmadı. Biz bunu əsgərlərin xahişlərini nəzərə alaraq bu görüşləri video formatda, valideynlərlə video formatda təşkil eləməyi nəzərə almışıq və bu gün ərzində çalışacaq ki, bütün əsgərlər valideynləri ilə qısa da olsa video formatda əlaqə saxlasınlar, valideynlərini təbrik eləsinlər, bir-birləri ilə soraqlaşsınlar. Bugün hərbi xidmətdə iştirak etdiyim üçün, bir əsgər olduğum üçün fəxr eləyirəm. Bütün əsgər yoldaşlarımı bugünkü gün münasibəti ilə təbrik eləyirəm. Hər birimiz Ali Baş Komandanın dəmir yumruğu ətrafında sıx birləşmişik. Yaşasın Ali Baş Komandan, yaşasın Azərbaycan, yaşasın Azərbaycan ordusu.